Yaponiya'nın Hakim Liberal Demokrat Partiyası siyasi yanələrin toplanması zamanı hesabat pozuntuları ilə bağlı kütləvi qalma-qalla ilə əlaqədar 39 deputata qarşı intizam tədbirlərini təsdiqləyib. Tasa istinadən xəbər verilir ki, müvafiq qərar partiya intizamı üzrə komissiyanın iclasında yekun üzrə qəbul edilib. Belə ki, Yaponiyanın Keçmiş Təhsil, Mədəniyyət, İdman, Elm və Texnologiya Naziri həm də LDP-də ən böyük daxili partiya qrupuna rəhbərlik edən Rio Sionoya partiyanı könüllü olaraq tərk etmək təklifi olunub. Onlar bənzər cəzanı parlamentin yuxarı palatasındakı LDP fraksiyasının keçmiş lideri Hiresuqe Sekoyada tətbiq etmək qərarına gəliblər. Əgər imtina etsələr, partiyadan xaric ediləcəklər. Sionoya qalmaqalda iştirakına inkar edir. O, intizam komissiyasına bəyanat göndərib və orada partiya rəhbərliyinin diktator üsullarını göstərib. O, həmçinin LDP sədri, baş nazir Fumio Kishida-ya qarşı heç bir cəzanın olmamasını da ədalətsiz hesab edib.